Bu özellik sahibi olan insanlar, bu özelliği olan insanlar Allah'ın nuruna gerk olar. Allah'ın nuru onları bürüyer. Nasıl ki insan bir okyanusa, bir denize, bir suya dalar, o su onun her tarafını bürüyer. Buyurur ki bu özelliği olan insanlar Allah'ın nuruna gark olar. Allah'ın nuruna batarlar. Allah'ın nuru onları bürüyer. Birinci özellik Hazret buyurur ki onlar Allah'ın kendisine ve gönderdiği peygamberlere iman edip Allah'ın rızası için nedir? Günahtan kendilerini sakındırırlar. O insanlar ki Allah'ın rızayeti için günahtan kendilerini uzak tutarlar, onlar Allah'ın nuruna gark olarlar. Allah'ın nuru onları sarar, Allah'ın nuru onları bürüyer. Bir insan hayatını Allah'ın rızayeti için eğer düzenlese, hayatını Allah'ın razılığı yolunda ayarlayıp ona uygun şekilde hareket ederse de Allah'ın rızayetini elde etmiş olar. Bir şahıs ki Allah'ın rızayetini elde edipti, hoş o insanın haline ki hem dünyası hem ahireti abad olar. Çünkü insan dünyaya gelme sebepleri var. Dünyaya Allah bizi neye gönderip o sebepleri budur ki Allah'ın rızayetiyle yaşaya, Allah'ın rızayetiyle hareket edeyim. Yani Allah'ın rızayetini her şeyden önde tutar. Ömür yolu eledir ki insan, mesela insanın ölümü ruh bedeni iki türlü halde terk edilir. Bir o zaman terk edilir ki biz yine bir belə düşünek. Biz ruhun taşıyıcısıyız. Yani ruhun hani bir yere bir hedefe yetişmemiz için ya arabıyla gidiyoruz, ya bir atla gidiyoruz veyahut da ki herhangi bir minik vasıtasıyla gidiyoruz ki hedefimize yetişelim. Ruh bizden böyle istifade eder. Kendi hedefi ki var, o hedefe yetişmemiz için biz ruhun taşıyıcısıyız. Elə ki oldu, o hedefine yetişti, âli hedefe yetişti ruh, deyir ki tamam vidalaşmak vaxtıdır. İkinci türlü bizim ömrümüzün süreci budur ki ruh ikinci türlü insanın bedenini terk eleyende bu cürre terk eleyir. Görür ki daha bu beden yıpranıbdır. Taşımayacağım. Belə minik de belə olur da mesela atla gedirsən veya ki bir arabayla gedirsən, herhangi bir miniklə gedirsən görürsən ki daha bu senin taşıyan bir şeyin artık gücü kuvveti kalmıyor. Araba ilə gedirsən benzini bitir. Veya da ki motorunda bir arıza çıxır. Deyirsən ki da buraya qədər idi. Bu ki da məni taşıya bilmir. O kapasiteye sahip değil. Ondan inirsən da onu tərk edirsən, vidalaşırsan. Ruh da aynen böyle. Biz insan olarak hayatta ki yaşayırıq. Bu yaşadığımız dönemi çalışıp Allah'ın rızayetiyle yaşamalıyız. Allah'ın rızayetiyle eğer biz yaşasak, hoş bizim halimize ki ruh âli hedefe yetişende bizler o âli hedeflere, yüksek makamlara yetişmesine vesile oluruz ve o da bizim ahiretimizi abad edir. Ahiretimizi bizim onarır, ahiretimizi güzel edir. Allah Teala buyurur ki, her kim günahı benim rızayetim için terk ederse, ben ona her türlü günahın lezzetinden daha lezzetli şeyleri ona bahşederim. Günah insan niye yapır? Lezzet aldığı için. Bir gün sorurlar, derler ki dünyada en şirin şey nedir? Yani böyle insanı yapmak istediği. Birisi der ki, uykudur. Der, bazı insanlar öyle sevir ki uykuda uyumağı, yatmağı. Der yok, uyku değil. Günahtır. Ve günahların içerisinde de gıybet. İnsana şirin gelen şeylerden. Günahların içerisinde gıybet. Oturursan
birkaç kişinin yanında başlayır birisi, filanenin belə bir şeyi var, filani belə yaptı, filani elə yaptı, elə ləzzət eləyir bazılarına. Görürsən ki, elə ömür boş-boş gəldi, keçdi, birilərinin haqqında olur-olmaz sözlər söyləməklə, birisinin haqqında olur-olmaz laflar etməklə bir baxırsan ki, ömür gəldi. Allah Teala deyir, əgər birisi benim rızayetim için günahı tərk edərsə, mən ona elə bir ləzzət tatdıraram ki, o heç bir günahda, heç bir şeydə elə bir ləzzət tatmamışdır. İkinci Həzrət buyurur ki, əgər bir insan istəyir Allahın nuruna qərq olsun, onun ikinci özəlliyi budur ki, müsibətlər zamanı deyə ki, inna lillah və inna ileyhi raciun. Biz Allahdanıq, Allahınıq, Allahdan gəlmişik və ona doğru da qayıdacaq. Bu zikri deyə və o müsibətə sabr edə. O müsibətə sabr edə. Həzrəti İmam Sadiq əleyhissalamın bir dənə hədisi var, deyir ki, sabr çeşitlidir. Onlardan biri müsibət qarşısında sabr etməkdir ki, hər kim müsibət qarşısında sabr edərsə, Allah onun maqamını, dərəcəsini 300 qat yüksəldər. Yüksəldər və o hər bir maqamın arasındakı məsafə dünya ilə göy arasındakı məsafə qədərdir. Gör, Allah ona nə qədər böyük lütf edir. İmam Sadiq əleyhissalam bu konuda deyir ki, əgər bir dərdə və yaxud da ki, bir müsibətə düşdüyünüz zaman Allahın rizası için Allah xatirinə səbr etsəz, o müsibətə, o dərdə Allah 1000 tane şəhidin savabını yazar sizə. Gör, bir sabr insanı haraya gətirir, çıxardır. Sabr insanın hangi məqamlara gətirir, çıxardır ki, deyir, insan müsibət zamanı səbr edərsə, bəlalar zamanı səbr edərsə, Allah buna bu qədər nədir, mükafat verir. Üçüncü Həzrət Rəsulullah buyurur ki, Allahın nuruna qərq olan şahısların özəlliyi nədir? Buyurur ki, ona hər hangi bir xayir iş gəlib yetişdiyi zaman buyurur ki, Elhamdülillahi Rabbil Aləmin. O xeyir işin Allahdan gəldiyinə iman edir və bunu deyir ki, hamd olsun aləmlərin Rabbi olan Allah. Çünki hər türlü xeyir, bərəkət Allahdandır. Allahın lütfü sayəsindədir. Əgər bir insan xeyir gəldiyi zaman onun Allahdan gəldiyini idrak edərsə də və Allaha həmd-ü səna edərsə də, o Allahın nuruna qərq olar. Allahın nuruna qərq olar. Bu küçük bir şey deyil. Bir insan ki Allahın nuruna qərq oldu, o nicat tapdı. Həm dünyada, həm ahirətdə qurtuldu. Allahın nuruna qərq olmaq insanın paklaşdırar. O nur ki insanın qəlbinə daxil oldu, o nur ki insanı sardı, onun hər türlü günahlarını paklayar, günahlarından arıtar insan. Nemətin şükürünü yerinə yetirmək hər yiğidin harcı deyil. Amma birisi də ki, Allahın nimətlərinin şükürü yolunda çaba göstərirsə də, çalışırsa da, xoş o insanın halına. Bir gün Həzrəti Musa əleyhissalam Allahla münacat eləyəndə, Allah Həzrəti Musaya dedi, ya Musa, sən mənim nimətlərimin şükürünü yerinə yetir. Həzrəti Musa əleyhissalam dedi, Rabbim, Qur'an-ı Kerimdə ayət də var, deyir ki, siz mənim nimətlərimi saymaqla bitirə bilməzsiniz. Mənim nimətlərimi saya bilməzsiniz. Yəni, o qədər böyükdür, o qədər çoxdur. Dedi, ya Musa, mənim verdiyim nimətlərimin şükürünü yerinə yetir. Həzrət Musa əleyhissalam baxdı, dedi, Rabbim, sən böyüklükdə, əzəmətlikdə Allahın və sən böyüklükdə Allahın verdiyi bu qədər çox nimətləri mən aciz olan qul sayıb bitirə bilər. Dedi, Allah, mən bu şeydən acizəm. Mən sənin nimətlərini sayıb bitirə bilmərəm. Allah Teala dedi ki, elə sənin bu düşüncədə olmağın mənim nimətlərimin şükürüdür.
Məni insan olaraq, mən Allahın bəndəsi olaraq mən idrak etməliyəm ki, Allahın nimətləri saya gəlməyəcək qədər çoxdur və böyükdür. Biz bunları idrak etsək, bunlara şükür etsək, elə Allahın nimətlərinə şükür etmiş olaraq. Amma nə yazık ki, bazən bizim insan olaraq bazılarımızın huyu böylədir. Bir müsibət insanın başına gəldiyi zaman həp Allahı suçluyur. Deyirik ki, bu müsibət Allahdan başımıza gəldi, belə oldu. Amma da düşünmürük bizim yaptığımız o günahların nəticəsində, yaptığımız o yanlışların, etdiyimiz o hataların sonucunda bu müsibət başımıza gəlir. Bazen de müsibət Allah Teala'nın tarafından imtihan olarak bize gönderilir ki, bizim makamımızı yükseltsin, ucaltsın. Biz o müsibətleri Allah'tan bilirik, bize gelen xeyir, bərəkəti ise kendi kazancımız hesab edirik. Deyirik ki, ben kendim getdim, filan yerde filan kadar çalıştım, bu kadar para kazandım. O mənlər ki var, mən bunu yaptım, mən onu yaptım, mən belə etdim, mən elə etdim, mənim evim, mənim arabam, mənim oyun. Bu mənlər insanı bitirir. İnsan o ali hədəflərə yetişməsi üçün içində o mənləri öldürməsi gərəkdir ilk öncə. İçində olan o mənlər ki, o içində olan o mənlər ölmədi, şeytanla farkı olmaz. Çünki şeytan binlərcə sənə. Hadis var ki, ahirətin bir günü bizim 1000 sənəyə bərabərdir. Ahirətin bir günü bizim 1000 sənəyə bərabərdir. Hadislərdə geçir, şeytan məlun bizim hesabına götürsək, milyonlarca sənə Allaha ibadət edir. O Allahın, Allah da deyərdi şeytan bu qədər mələklərə İmamlıq yapırdı, iş namazlıq eləyirdi, onlara namaz qıldırırdı, qalsın elə qıldırsın. Allah istədi ki, o qəlblərdə olan o mənəmçilik ki var, mən, o məni öldürə. O məni öldürə, həlak eləyə. Şeytan nə yaptı? Şeytan dedi, mən, ilahi, sən məni ateşdən, oddan yaradıbsan. Bunu isə laxta qandan, palçıqdan yaradıbsan, mən buna səcdə eləyəcəm, məni böyüklükdə xilqət olan birisi, mən buna səcdə eləyəcəm. O mənlər şeytanı həlak etdi. Bizim səcdəyə qapanmağımız, rükuya getməyimiz, səcdəyə getməyimiz, Allahın önündə əyilməyimiz, ibadətimiz bu içimizdəki mənləri sındırmaq içindir. İçimizdəki bu mənləri yox etmək içindir. Allaha bəndə olan insan şeytana deyil, Allaha bəndə olan insan gərək o mənləri öldürə. O mənləri öldürməsə bir hədəfə gedib yetişməyəcək. Gərək insan bunları idrak edə. Dördüncü və sonuncu Həzrət Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm ki buyurur, Allahın nuruna qərq olan insanların dördüncü özəlliyi budur ki, onlar günaha düşdüyü zaman, günahla qarşılaşdığı zaman və yaxud da ki, günaha düşdüyü zaman dillərində əstəğfirullah və ətubu iləhi zikr olar. İlahi istiğfar edirəm, səndən bağışlanmaq diləyirəm. Səndən bağışlanmaq diləyirəm. Əgər bir insan dilində həb istiğfarı ola, Allahdan bağışlanmaq diləyə və tövbə edə, o insan nicat tapar. Səhifə-i Səccadiyyədə İmam Səccad əleyhissalamın bir dənə duası var. Deyir, Allah, mənim günahlarımı bağışlasan bir dərddir, bağışlamasan bir dərddir. Deyirlər, Yəbnə Rasulillah, bu nasıl duadır belə? Bunu aç bizə, anlat, bu nə biçim duadır? Yəni, nə demək istəyirsən? Deyir, Allah, sən mənim günahlarımı bağışlamasan, bu bir dərddir. Bilirəm ki, məni nə gözləyir? Məni hangi yerlər gözləyir? İmam Səccad əleyhissalam təbii ki, bilirik, onlar günahdan paçdılar. Onlar aslında bizlərə işarə edirlər.
bizlere vurguluyorlar o lafları. Deyir Allah, sen beni bağışlamasan bir dert. Bilirim ki cehennem beni bekliyor. Bağışlasan da beni, o sen ki beni o rahmetinle bağışlayırsan, onun azabı beni öldürecek. Ki bu kadar günah ettim. Bu günahlar karşısında bir tane estağfirullah Rabbi ve etubu ileyh dedim. Tövbe ettim, beni bağışladım. Ama bu xəcalət de beni öldürecek. Gör, ne dua edirdi Hazreti? İnsan, hoş o insanın halına ki, hoş o insanın halına ki, dilinde tövbəsi, istiğfarı eksik değil. Hazreti Resulullah bu konuda der ki, hoş o insanın haline ki, kıyamet günü nome-i əməli onun eline verilende her günahının altında bir dənə istiğfarı olmuş olsun. Her günahının altında bir estağfirullah yazılmış olsun. Hoş o insanın halına. Yoxsa günah edir. Ya bazı insanlar var, belə adam baxır, şaşırır, qalır. Hangi zihniyyətdədilər, hangi düşüncədədilər? Günah yapır, bir qələt eləyir. Günah yapır, bir yanlış yapır. Günah yaptığına görə. İkinci böyük qələti, yanlışı da budur ki, kendi günahını savunur. Yaptığı günaha don geyindirir, belə bərbəzək geyindirir, libas geyindirir ki, mənim günahım günah deyil. O günahını bəziyir, süsləyir ki, deməzsən mənim günahım günah deyil ki, yapa bilərsən. Şarab içənə deyirsən, haşa buradan, haşa huzurunuzdan, niyə şarab içirsən, deyir içib taşıya bilənə olar. Hardadır, harda yazılıb? Filani günah, qeybət niyə edirsən? Ya mən gerçekleri konuşuram, yalan konuşmuram ki. Zaten gerçekleri konuşduğum qeybətdir. Eğer olmayan bir şeyler konuşsaydım, bu iftira olardı, böhtan olardı, daha da beter olardı. Hep yaptığı bir günaha mazeret uydurmaya çalışır. Hep istiyor ki ne, o günahlarını süslesin, kendini haklıya çıkarsın. Ama öyle olmuyor. İnsan günah ettiğini idrak ettiği zaman günahtan istiğfar ediyor, bağışlanmak diliyor. Bağışlanmaq diliyə, Allah'dan af diliyə ve tövbe edir. Günahla karşılaşanda da Allah'la əhd bağlıya o günaha hayır diye. Hoş o insanın halına. Hazreti Resulullah buyurur ki, her bir derdin dermanı var. Dünyada her bir şeyin bir dermanı var. Her bir derdin bir dermanı var. Günahın da dermanı istiğfardır. Günahın da dermanı istiğfardır, bağışlanmaqdır, Allah'tan istiğfar etməkdir, Allah'tan bağışlanmaq diləməkdir. Günahın dermanı budur. Allah her birimizi istiğfar əhlindən, tövbə əhlindən qərar versin.